Oynada şu an açılır. Wow, nə qəşəngdir. Əvvəl mən də düşünürdüm ki, keyfiyyətli video çəkmək üçün bahalı kamera lazımdır. Amma bu belə deyil. Ən böyük fərqi isə işıq yaradır. Pis işıq olanda üst solğun çıxır. Görüntü isə bərbad olur. Ona görə də mən Sunpak Bicolor işlədirəm. 60 Watt gücü var. İşığı çox təmiz və güclüdür. Bu cihazın tam dolu şarjla işləmə müddəti 2 saatdır. Gəlin açıb baxaq görək qutuda nə var. Qutuda bir ədəd tutacaq. İşığın özü. Belə bir ağızlıq var qutuda və plastik ağ rəngdə yumuşaldıcı. Təbii ki, qutuda belə bir bərkitmə qurğusu var və bir ədəd şarj kablosu. Gəlin işığı test edək. Bu tutacağı bərkidərək sizə biraz məlumat verim. Bicolor, yəni işığı isti və ya soyuq tonlarda dəyişə bilərsiniz. Arxasında on-off düyməsi var, onu basaraq işığı işə salırıq. Yanandan sonra üzərində ox işarəsi əmələ gəlir, yəni bu düyməni fırladaraq işıq işə salınır. Gördüyünüz kimi işıq çox güclüdür. Burada 2 ədəd düymə var. Birisi isti və soyuq tonlara cavab verir, birisi isə işığın gücünə cavab verir. Ağızlığı taxırıq. Bu işığı əldə tutaraq və ya dayağa bərkidib statik istifadə edə bilərsiniz. Zoom Gallery arzularınızı gerçəkləşdirən məkan.